Bakı Mühəndislik Universitetində ümumili lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümünə həsr olunmuş gənc tədqiqatçıların birinci beynəlxalq elmi konfransı öz işinə başlayıb. Konfrans iştirakçıları Fəxri Xiyabana gələrək xalqımızın ümumili lideri, müasir, müstəqil dövlətimizin memarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad edib, məzarı önünə əklil qoyublar. Görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tərgüllər düzülüb. Konfransın açılış mərasimində çıxış edən Bakı Mühəndislik Universitetinin rektoru Professor Havar Məmmədov birinci beynəlxalq elmi konfransın ümumili lider Heydər Əliyevə həsr olunduğunu qeyd etdi. Rektor bildirdi ki, ümumili lider hələ Sovet dövründə Azərbaycana rəhbərlik etdiyi vaxt ölkənin iqtisadiyyatı ilə yanaşı elm və təhsilin inkişafına da öz töhfəsini verib. Belə ki, həmin dövrdə Azərbaycanda 5 ali təhsil müəssisəsi və çox sayda elmi tədqiqat institutları açılıb. Müstəqillik dövründə də Azərbaycan elmi və təhsili ümumili lider Heydər Əliyevdən və onun layiqli davamçısı Möhtərəm Prezidentimiz İlham Əliyevdən diqqət və qayğı görür. Gənc alimlər də bu qayğıdan yararlanmaqla ölkəmizdə elmin inkişafında öz xidmətini göstərməlidir. Konfransın keçirilməsi universitetdə elmi mühitin inkişafı ilə yanaşı, universitetlər arası əlaqənin inkişafını da təmin edir. Amerika Birləşmiş Ştatları, Kanada, Türkiyə, Rusiya, Ukrayna, Almaniya, Şotlandiya kimi 20 ölkədən konfransa 700 məruzə qəbul olunduğunu vurğulayan rektor konfransın işinə uğurlar arzulayıb. Texniki elmlər doktoru Eldar Şahbazov, Moskva Dövlət Universitetinin aspiranti Alyona Valinçeva, Bakı Mühəndislik Universitetinin müəllimi Asif Məmmədov və Milli Aviasiya Akademiyasının tələbəsi Murad Ağayev konfransın plenar iclasında məruzə ilə çıxış ediblər. Konfrans mühəndislik elmləri, təbiət elmləri, iqtisadiyyat elmləri, filologiya elmləri, pedagogika, tarix və hüquq elmi istiqamətləri üzrə öz işini davam etdirir. Konfransın ikinci günündə xarici iştirakçıların Bakının tarixi və görməli yerlərinə ekskursiyası təşkil ediləcək. Gənc tədqiqatçıların birinci beynəlxalq elmi konfransının məqsədi dünyanın müxtəlif universitet, akademiya və elmi tədqiqat institutlarında fəaliyyət göstərən gənc tədqiqatçıları bir araya gətirmək, bu sahədə əldə olunan elmi nailiyyətləri və təcrübələri digərləri ilə paylaşmaq, qarşılaşdıqları problemləri təhlil etmək və onların həll yolları üçün təkliflərin irəli sürülməsini təmin etmək və gənclərin elmə olan marağını artırmaq, eyni zamanda ölkəmizi xarici gənc alimlərə tanıtmaqdır. Cavanşir İbişov, Sabir Ramazanov, İTV Xəbər.